Bərdə Şəhəri kanalı sizlərə ən dəqiq yuxu yozmalarını təqdim edir. Kanalımıza abunə olaraq bizə dəstək olmağınızı xahiş edirik. Yuxuda ziyarətə getmək nə deməkdir? Yuxuda ziyarətə getmək bu yuxunu görən şəxsin evində bolluq və bərəkət yaşayacağına işarə edir. Bu yuxu həm də insanın zərurətdən irəli gələn səbəblərdən sevmədiyi insanlarla görüşəcəyinə və bu adamın istəmədiyi bir mühitdə olacağına işarə edir. İnsanın lazımsız insanlarla məşğul olacağına da yozulur. Yuxuda ziyarətə getmək ömrün boyu xoşbəxt olacağına, bolluq və bərəkətin əskik olmayacağına işarədir. Yuxu görənin çox sevdiyi insanı görməyə gedəcəyinə, onunla uzun-uzadı söhbət edəcəyinə, əyləncəyinə işarə edir.